Mən bir məqamı da qeyd edim. Biz orada olarkən ayın 9-u Hadrutun azad olması barədə xəbər çıxdı. İşğaldan azad edilmiş yaşayış məntəqələrinin adlarını sizin diqqətinizə çatdırmaq istərdim. Hadrut qəsəbəsi. Artıq danışıqlar gedirdi. Danışıqların bəlli bir məqamında Fariz Rzayev mənə yaxınlaşdı. Dedi ki, çünki mən danışıqlar aparıram, yəni telefon yoxlama imkanım yox idi. Dedi ki, cənab prezidentin Azərbaycan xalqına müraciəti olub, Hadrut azad olunub. Və təxminən ondan bir 10-15 dəqiqə sonra biz erməni nümayəndə heyətində də bir təşviş gördük. Bir təşviş gördük və belə nəzərə çarpan bir məyusluq hiss olundu. Yəni, təbii ki, o məlumat onlara da çatdı. Bu da həmin günün maraqlı bir məqamı idi. Dediniz onu danışıqlarda həmin an ki, Hadrut da azad olunub, yoxsa o diplomatik baxımdan uyğun deyil? Bəli. Onu biz argumentasiya zamanı edirdik. Çünki Natsakanyan orada istifadə edərkən argumentlərdən ki, 5 üstəgəl 2 və s. biz deyirdik ki, baxın da 5 üstəgəl 2 formulu ümumilikdə işləmir. Çünki artıq Cəbrayıl azad olunub, Hadrut azad olunub. O çalışırdı özünü belə arxayın aparsın. Bu hələ heç nə demək deyil. Yaxın günlərdə siz fərqli bir xəbərlər eşidəcəksiniz. Yəni belə bir argumentlərdən də istifadə etməyə çalışırdı.